Bizim bugünkü işimiz Excel'den tablicanı, yani cədvəli götürüb Word'a kopyalamaqdır. Əsas odur ki, onun necə kopya eləmək? Yəni sadəcə sağla həmin lazım olan hissəni seçirik. Sağla tıklayırıq. Kopya. Ondan sonra keçirik Word'a. Və burada belə bir məsələ var. Paste hissəsinə keçirik. Paste Special hissəsi və Microsoft Office, Excel və s. onu. Bunu digərindən fərqliyi odur ki, biz bunu iki dəfə tıklasaq Excel çıxır. Məsələn, gəlin onu sübut etmək üçün bunu sadəcə 5-i 10-la əvəz eləyək. Və gördünüz ki, dəyişdi. Bunun digərindən fərqliyi odur ki, bu tam funksional olaraq Excel-dir və istədiyiniz funksiyanı burada yerinə yetirə bilərsiniz.